Hacıyeva Kifayət, Azərbaycan Qadın Şairləri Antologiyası kitabından heç kimsəyə deməyən şiirini oxuyuram. Gəldim sizlə görüşməyə, salxım söğüt, qoca çınar. Gəldim mənə danışasız, buralarda təzə nə var? Tək gəlmişəm, belə olub, tək gəlmişəm bura bugün. Səbəbini soruşmayın, belə olub, axı nə üçün? Dedim bəlkə ilk məhəbbət burada sizə ilişibdir. Gəldim görəm kölgənizə, neçə yeni iz düşübdür. Ürəyimdə iz vardır, buradakı hər cansızlaşın. Əvvəllər də olduğu tək, nə olar yenə pıçıldaşın. Hər xatirə yarpaq-yarpaq, xəyalıma qalanıbdır. Ötən günlər yarpaq-yarpaq, yaşlarıma calanıbdır. Bax beləcə pıçıldaşaq, gələcəyəm gedim daha. Sizə açdım ürəyimi, siz kimsəyə deməyin ha.